Salam. Bu həyətdəki güllərimdir mənim. Qərənfildir bu da. Bunun adını bilmirəm. Bu da qəşəng qırmızı gül çiçəklər açır. Düymələyib deyəsən açacaq. Bunlar qəşəng güllər açır. Bu da ağzam bağımdır. Mən bax gülüm. Böyrünə qırılan qərənfil əkdim. Qərənfil çoxdur məndə. Qırmızı, ağ, hər rəngi var. Tumun səpmişəm yerə. Toyuqlar eşir, çıxardır. Mən də qablara əkirəm. Onlar çıxartdıqca mən əkirəm qablara. Bu da qərənfil gülüdür. Böyük qabda. Bunu da mən içəri qoymuram, həyətdə qalır. Bu da söyüd gülüdür. Hələ balacadır. Çubuq əkmişəm bunu da. Bu da kələm gülündür. Bu da həyətdə qalır. Evə qoymuram. Patlava qoymuram. Bunlar hamısı həyətdə qalan güllərdir. Qərənfillər də həyətdə yaxşı qalır. Evə qoyanda quruyurlar. Bunlar da quruyub belə deyil, qopdu. Məkərəm. Bunlar gözəl gül açır. Yazda açırlar hamısı. Qərənfillərim. Gözəllərim. Bu da söyüd gülü. Bu da yaxşı gül açır. Bir dənə çubuğu əkmişdim balaca belə. Belə. Qonşu gəlinlər getmişdim. Bitdi. Yaxşıdır. Mənim həyətdəki böyük gülümdür. Keçən il köçürtmüşəm buna, böyüyüb bu. Balaca qabdaydı. İndi böyük qaba əkmişəm. Aparmıram, həyətdə qalır. Bu da çaylı otudur. Dağdan çıxardıb gətirmişəm. Qablar əkmişəm. Yerdə əkəndə toyuqlar qoymuş. Çaylı otudur. Bu da nereden bilirdim, yadımdan çıxdı. Təzə əkmişəm quma çubuqlar. Bazardan aldım bu güldən. 3 manat verdim. Köklü bir budaq idi belə. Bitmədi. İndi qopumdan getmişəm. Çubuqlar bastırmışam quma. Ağacı, böyük ağacı olur bu. Bilirdim, yadımdan çıxıb. Bitir deyəsən. Şu böyük çubuqlar verdi mənə, qardaşımın budasından getmişəm. Bitir deyəsən, qumun içində bastırmışam. Burada çəxil oturdu. Dağdan çıxartmışam. Bizim evin yanında dağ var.
Çiçekler xırdadır, ancaq özü böyük. Xırda çiçekler açır. Bu da həyətdə qalır. Belə xırda çiçəklər var. Qoxusu elə gözəldir ki, dişik qoxusu var. Bunu əkəndə mən bu boyda əkmişdim böyləcə. Maşallah böyüyüb. Mənim gözəlim böyüyüb. Kırılıb burası da. Qədər həyətdə güllərim var. O tərəfdə də var, bağın o tərəfində. Sağ olun gözəl insanlar. Like koymağı unutmayın.